xoş gördük əziz tamaşaçılar. APA TV-nin efirində Gündəmlə Biz adlı yeni layihəyə başlayırıq. Layihənin daimi əməkdaşları, iştirakçıları millət vəkili İrkin Qədirli, hüquqşünas Şamil Paşayev, həkim Vasif İsmail və mən bəndəniz Mirmehdi Ağaoğlu. İstəyirdim əvvəlcə bizim mövzumuza keçməzdən əvvəl xəbərləri oxuyum, son xəbərləri sizə çatdırım. Rusiya Avropa Şurasından çıxarılıb, deməli bu barədə İtalyan Xarici İşlər Naziri Luigi Di Maio məlumat verib, o bildirib ki, Avropa Şurası Nazirlər Komitəsinin Rusiyanı təşkilatdan xaric etdiyini açıqlayıb. Bundan başqa NATO liderlərinin təxminən bir saat öncə görüşü başladı, görüş davam edir. Burada Rusiyanın Ukraynaya müdaxiləsi müzakirə ediləcək. Daha sonra günün ikinci yarısında Zelenskinin müraciətindən sonra Rusiya tərəfdən də belə bir çağırış gəldi ki, Putin Minskə öz nümayəndələrini göndərməyə hazırdır və Putinin də fikirləri var ki, bizə məlumdur ki, bütün bunlar xarici məsləhətçilərin, əsasən də Amerikalı müşavirlərin tövsiyələri ilə baş verir. O, daha sonra Ukrayna ordusuna müraciət edib, bildirib ki, neonasistlərin, banderovçuların sizin uşaqlardan, həyat yoldaşlarınızdan və qocalardan canlı qalxan kimi istifadə etməsinə imkan verməyin. Hakimiyyəti öz əlinizə alın. Görünür ki, biz sizinlə daha asan dil tapacaq. Nəinki Kiyevdə oturan və bütün Ukrayna xalqını girov götürən narkoman dəstələri, neonasistlər və banderovçularla. Neonasistlər cavab zərbələri endirmək üçün ağır silahları Ukraynanın böyük şəhərlərinin mərkəzlərində yerləşdiriblər. Bu da Putinin çağırışından idi və son xəbərlərdən yeni sanksiyalar var Rusiyaya qarşı Avropa İttifaqı. Rusiya Prezidenti Vladimir Putin və Xarici İşlər Naziri Sergey Lavrova qarşı sanksiya tətbiq edə bilər. Hələlik son məlumatlar bu qədərdir. Mən əvvəlcə istəyərdim ki, Erkin bəy, bu Rusiya Avropa Şurasından çıxarılır. Belə bir yəni, son məlumatdır da bu. Bunu bir izah eləyərdiniz siz. Yəni, proses nədir? Az öncə belə bir qərar verildi. Bəli, qərar da az öncə oldu. Avropa Şurasından çıxarılmır. Avropa Şurasının Nazirlər Komitəsində və Parlament Asambleyasında iştirak hüququndan məhrum olunur. Təbii ki, orada nümayəndəlik heç bir iş görə bilməyəcək, səs də verə bilməyəcək. Amma Avropa Şurasında hələ qalır. Avropa İnsan Haqları Məhkəməsində Rusiyanın hakimi işinə davam edəcək. Və Avropa İnsan Haqları Məhkəməsi, Avropa İnsan Haqları Konvensiyası və digər konvensiyalar Rusiya üçün qüvvədə qalmış sayılacaq. Amma təbii ki, Nazirlər Komitəsində və Aşpada Rusiya artıq təmsil olunmayacaq. Bu, ana olan qərar budur. Bu, keçici qərardır. Əgər onun təsiri olmayacaqsa, Avropa Şurasından da çıxarıla bilər. Yeri gəlmişkən, APA-da xəbəri yerinədir. Rusiyanın Avropa Şurasından təmsilçilik hüququ dayanır. Nazirlər Komitəsində və Parlament Asambleyasında. Mən, biz əlbəttə gündəm verilişin adı kimi də, yəni biz burada gündəmi müzakirə edəcək. Amma ilk növbədə istəyirəm ki, təbii ki, Ukraynadan danışacaq, Ukraynada baş verən hadisələrdən. Amma bugün həm də Xocalı faciəsinin il dönümüdür, sabahları 30 illiyi tamam olur. Biz məktəbdə oxuyanda belə keçirdik də, fevralın 25-dən 26-sına keçən gedir. Təxminən elə bu saatlarda artıq Xocalıya ermənilərin hücumları başlamışdı 30 il öncə. Mən istəyirdim ki, biz əvvəlcə Xocalı öz gündəmimizi, ölkə gündəmini danışaq və Xocalı soyqurumun xatırlayaq, orada onunla bağlı fikirlərimizi bölüşək. Bu barədə çox danışılıb, 30 ildir biz danışırıq, Xocalı barədə uşaqdan tutmuş böyük kimi hamı bilir, amma beynəlxalq aləmdə Xocalı bax necə tanınır, necə bilinir. Misal üçün, xaricdə elə təkcə təşkilatlar səviyyəsində yox, elə insanlar səviyyəsində, dostlar səviyyəsində, fərdi ünsiyyətlər səviyyəsində necə tanınır? Elə Avropa Şurasından az öncə danışdıq, onunla başlayaq. Bu yaxınlarda bilirsiniz ki, Avropa Şurasının Parlament Asambleyasında çeşidli sənədləri var. Onlardan biri də Written Declaration adlanır, ingiliscəsi, yəni yazılı bəyanat. Orada ən azı 4 ölkədən
deputatlar imzalamalıdır ki, o geçerli sayılsın. Və bizim nümayəndə heyəti Xocalı soyqırımı ilə bağlı belə bir yazılı bəyanatı rəsmən deməli artıq qeydiyyatdan keçirib və o deməli Aşbaşın saytında da var. Hər kəs onu bir oxuya bilər, tanış ola bilər. Yəni bu işin bu tərəfi. Xocalı soyqırımının tanıtdırılması ilə bağlı siyasi iş çoxdan görülür. Azərbaycan Xarici İşlər Nazirliyi səviyyəsində, prezident səviyyəsində, Heydər Əliyev fondu da ayrıca işlər görür, səfirliklər çeşidli ölkələrdə bu işlərlə bağlı tədbirlər keçirilir, tanıdılması istiqamətli yerləşdiyi ölkələrin bəzilərində parlamentlər tərəfindən bununla bağlı bəyanatlar da qəbul olunub. Odur ki, bu iş davam edəcək. Amma biz hüquqşünas olduğum üçün əsas iş hüquqi iş olduğu üçün. Mən o baxımdan soruşmaq istəyirəm. Hüquqi iş çətindir. Hüquqi iş hələ ki, deməli, bu soyqırımda iştirak edən, onu törədən deməli, cinayətkarlar hələ də deməli, məhkəmə qarşısına gətirilməyib. Onlar cəzasını almayıb. Ona görə bu iş davam etməlidir, istintak gedir, adlar bəlli, əlavə faktlar toplanılır. Problem ondadır ki, bizim hüquq mühafizə orqanlarımız üçün o adamlar hələ ki əl çatmazdır. Çünki çoxsa Ermənistandadır, Ermənistandan istəsək onlar bizə verəsi deyirlər. Amma beynəlxalq axtarış sistemi vasitəsilə, onlar əgər başqa ölkələrdə o həmin ölkələrin hüquq mühafizə orqanlarının əlinə keçmiş olsalar, Azərbaycan onlardan onları istəyə bilər. Verəcəklər, verməyəcəklər, o da bir ayrı məsələdir, amma hər halda Azərbaycan bu işi görməlidir. Eləcə də ölkələr var ki, onların universal yurisdiksiyası var, daha sonra universal yurisdiksiyanı tanıyırlar. Bu nə deməkdir? Bu deməkdir ki, cinayətin harada baş verməsindən asılı olmayaraq, həmin ölkənin məhkəməsi onu mühakimə edə bilər. Məsələn, İspaniya, Belçika kimi ölkələr, onların universal yurisdiksiyanı tanıyırlar. Normalda ölkələr onların ərazisində və yaxud onların vətəndaşları tərəfindən və yaxud onların vətəndaşlarına qarşı törədilən cinayətləri təqib etməkdə maraqlı olurlar və onların suveren haqlarıdır. Amma ölkələr var ki, İspaniya, Belçika kimi nə onların ərazisində aid olan, nə onların vətəndaşları tərəfindən terör edilən, nə onların vətəndaşlarına qarşı törədilən cinayətlər olmasa görə təqib edə bilirlər və onun örnəkləri də var. Yəni, həbs edib, təqdim eləyə bilər lazım. Onu da nəzərə alsaq ki, soyqırım cinayəti, eləcə də digər müharibə və insanlığa qarşı cinayətlər, onlara zaman məhdudiyyəti tətbiq olunmur. Yəni, üstündən nə qədər il keçsə belə o cinayətləri təqib etmək olar. Yetər ki, təqsirləndirilən şəxslər həyatda olsun. Bildim, bildim. Şamil bəy, bu bir neçə gün əvvəl, daha doğrusu, Sarkisyanla və Köçəryan da APA-ya prokurorluğun şöbə müdürünün müsahibəsi oldu, orada açıqladı və Ermənistan tərəf də buna cavab verdi də bizim onları beynəlxalq məhkəmə axtarışa verməyimizlə bağlı. Azərbaycandan deyəsən, bircə Çırağov qardaşları Xocalı faciəsi ilə bağlı məhkəməyə, beynəlxalq məhkəməyə müraciət eləyib. Fərdi şəkildə Çırağov işi tamam başqa. Çırağov işi cinayətlə bağlı deyil. Konteksti onun tamamilə başqadır. Yəni, bu Çırağov işindən danışsaq uzun da işdir. Yox, ümumiyyətlə, Xocalı sakinlərlə var elə fərdi müraciət eləsin ondan bağlı. Yox, belə deyək, əgər soyqırım cinayəti üçün fərdi müraciət eləmirsən. Soyqırım cinayətinin mahiyyəti zaten fərdi müraciətdə deyil. Yox, bunu danışın. Yox, sual da düşünürüm. O, müzakirədir də olsun, rahat şəkildir. Sizə konkret gələ bilməmişəm hələ. Yəqin ki, bu həm də mənim ilk verilişin həyəcanından da ola bilər. Amma xaş edirəm, yəni siz də qoşulun fikirlər. Amma yəni, mən hələ görürəm, bayaqdan səbirlə susur. Xocalı ilə bağlı, amma yəni bir təcrübələrdə olubdur. İndi biz Beynəlxalq Ədalət Məhkəməsini, Haqqa Turunanın biz yurisdiksiyasını tanımırıq. Ermənistan da gəlir, Azərbaycan da gizli olur. Bəli. Beynəlxalq Cinayət Məhkəməsinin məhkəməsi iştirakçısı deyil. Yurisdiksiyasını tanımırıq. Biz tanısaq belə, Ermənistan tanımasa da biz həmin adamları həmin məhkəməyə verə bilmirik. Çünki elə qarşı dövlət də olsun. Bəs ad hoc məhkəmələrin, yəni bir dəfə üçün olan məhkəmələrin yaradılması... O cür məhkəmələr Təhlükəsizlik Şurası yarada bilir, BMT-nin. Örnəyi də var da, Ruanda işində var. Onun üçün siyasi iradə lazımdır. Ona
Açığı burada hiç, hüquq deyil de siyasi iradə deyil. Heç inanmıram ki, belə bir şey yaratmış ola bilərlər. Onda belə söyleyeyim, yaxşı, belə real olaraq baxsaq da, məsələn, mən sadə Azərbaycanı kimi düşünürəm, hüquq məsələlərində çox bilmədiyim üçün. Biz həqiqətən də belə bir niyyətimiz varmı? Yəni, Xocalı cinayətini törədən insanların cəzalandırılması niyyətimiz var mı? Var, var. Varsa 30 illik cinayət çaparız. Çox gözəl, amma ortada hələ bir şey yoxdur. İki, bunu eləmək üçün real mexanizmlərimiz var mı? Real mexanizm dediyim kimi də, yəni gərək o bizim hüquq mühafizə orqanlarımızın əlinə keçə. Bunun da yolu var, beynəlxalq axtarış. Əslində Ermənistan özü də o cinayətləri təqib edə bilər. Çünki onun vətəndaşları törədib o cinayətləri və o cinayətkarlar, cinayətkarlıqda daha doğrusu təqsirləndirilən şəxslər Ermənistan ərazisindədirlər. Və Ermənistan əgər Azərbaycanla barış istəyirsə, barışın yalnız atəşkəs anlamına gəlmir ki, barış bir sülh kimi, həm də ədalətin bərqərar olması deməkdir. O ədalətin içində də beynəlxalq cinayətlərin törədənləri cəzalandırmaqdır. Əslində Azərbaycan, Ermənistan özü də bu işdə həm suveren haqqı var, həm də marağı olmalıdır. Sadəcə olaraq Ermənistan təkrarlayıb belə bir dövlət, amma belə bir məsələ var. Məsələn, bax indi biz bilirik ki, yaxşı, indi biz götürək ki, beynəlxalq məhkəmədən və ya bir şəkildə beynəlxalq axtarış sistemindən tələb elədik və bunu bir şəkildə keçirtdik. Bəli. İndi məsələn, bəzi ölkələr əlbəttə ki, bunu həyata keçirməyəcək. Rusiya ola bilsin ki, burada müəyyən bir stop qoysun və ya Koçaryan və ya Sarkisyan ora gəldiyi zaman bəlkə onlara heç maneədir olmasın. Amma biz bilirik, məsələn, Serj Sarkisyanın bir Baden-Baden həvəsi var. Müntəzəm olaraq ildə bir neçə dəfə Baden-Badenə gedir. Yəni necə yəni biz bunu belə bir qərarı keçib Almaniyadan təhvil ala bilmərik? Yəni bu real görünür. Buna aid olan bu məhkəmə prosesi də başlamışdı. İndi mən indi konkret deyə bilmərəm onunla bağlı istintaq hansı səviyyədədir, materiallar necə yığılıb. Çünki onun qaydası var. Yəni bu real keçmiş hüquq mühafizə orqanları bilir və yəqin ki, əminəm yetərincə material toplayandan sonra onun qaydasına uyğun təqdim edəcəklər. Yəni, beynəlxalq axtarış sistemində bizim indiyə qədər bəzi verdiyimiz axtarışlara bu siyasi motivlidir deyə demək ki, imtinalar gəlmişdi. Amma yəni, bunda belə bir risk var mı? İnanmıram. Ümumiyyətlə, bu işin içində həqiqətən bir siyasi maraq var. İnanmıram. Soyqırımla bağlı, beynəlxalq cinayətlə bağlı hələ bir imtina əsası ola bilməz. Nə ola bilər? O da ki, belə deyək də, bir cüman kimi söyləyə bilərəm. Deyə bilərlər ki, sizin məhkəmə sisteminiz tam ədalətli deyil, qərəzli deyil və daha çox qərəzsiz deyil. Ona görə məhkəmənin qərəzsiz aparılmasına doğru əsaslı şübhələr var. O əsasını verməyə bilərlər. Amma o zaman bizim əlavə argumentimiz yaranır ki, yaxşı, siz özünüz də bunu edə bilərsiniz. Ümumiyyətlə, mən bir Azərbaycan cəmiyyətinin bir fərdi kimi, düzdür, mən Xocalıdakı o əziyyəti öz ailəm üzərində yaşamamışam. Biz başqa şəkildə yaşamışıq, Qarabağda ermənidən o zülmü görmüşük, amma bizim vicdanımızı nə rahatlada bilər? Yəni, mən indi Azərbaycanı kimi danışıram. Əlbəttə ki, bu cinayəti ortaya qoyan hər kəsin bir şəkildə məhkəməyə cəlb olunması və cəzasını tapması, bu birinci. İkincisi ki, bizim Xocalıya fiziki olaraq getməyimiz və orada bir şəkildə məskunlaşmamız. Yəni, bunlar ikisi olmadan mən Azərbaycan cəmiyyətinin vicdanının bu məsələni artıq keçmişə atacağının sözünün açığı mən inanmıram. Yəni, bax, bu sadə Azərbaycan üçün deməyəcək bir şeydir. Holokostu həyata keçirənlərin eləsi oldu ki, 40 il sonra, 50 il sonra ya indi məhkəmə ilə, ya məhkəməsiz cəzalarına çatdılar. Güman edirəm ki, həm biz dövlət olaraq da, millət olaraq da var olduğumuz müddətcə eyni ilə biz də həmin cinayətkarları, bu cinayətə təqsirləndirən şəxslərin məhkum edilməsinə nail olacaq. Amma maraqlı ki, biz Təhlükəsizlik Şurasına, İndi bu axtarış bu aydındır da. Təhlükəsizlik Şurasında hansı siyasi iradə ATOK məhkəməsini yarada bilər? Bir dəfəli məhkəməni yarada bilər. Yenə olan məhkəmələrdən söhbət gedirsə, Ruandadan və keçmiş Yuqoslaviya üçün. Yəni, bunun siyasi gücü nə ola bilər? Onlar orada o qırğın törədən baxdı. Həmin o müharibə gedə-gedə o qərarlar verildi. Və o sülh quruculuğu kontekstində. Burada 30 il danışıqlar getdi, biz beynəlxalq hüquqa istinad etdik, biz siyasi iradə göstərdik ki, biz danışıqa hazırıq, dinç yolundan torpaqlarımızı geri almaq istəyirik. Bunlar nəticə vermədi. Yekunda müharibəyə, yəni hərbi gücə əl atdıq, onu da həll etdik. Yəni bizim artıq bu məsələdə beynəlxalq təşkilatlara
ehtiyacımız yoxdur. Amma onlar da artık müharibə bitdi deyə artık elə bir aktuallıq da yoxdur onlar üçün atox məhkəmə yaratsınlar. Ona görə dediyim ki, bunun ya bir yolu var. Biz Ermənistana qarşı soyqırım konvensiyasının özündə maddə var ki, o həmin konvensiyanın təfsiri və tətbiqi ilə bağlı mübahisələri beynəlxalq məhkəmədə baxa bilər. İndi bax, bütün deməli, irqi ayrı seçkiliyə qarşı bütün formaların ləğvi ilə bağlı belə bir iş var icraatda beynəlxalq məhkəmədə. Ona oxşar prosedur şeydə də var, soyqırım konvensiyasında. Biz o mexanizmi işlədə bilərik, amma o cinayət təqibi mexanizm deyil. Bu dövlətlər arası mübahisədir. Yəni, o ayrı, o da lazımdır. Çünki Ermənistan bir dövlət kimi orada məsuliyyət daşıya bilər. Amma cinayət təqibi baxımından bu gələk cinayət məhkəməsi olsun. Beynəlxalq cinayət məhkəmə indi ki, o, biz iştirak etmirik orada, Ermənistan da iştirak edir, üzv deyilik. O mexanizm bizim üçün əl çatmazdır. Ayrıca onun yürüzdiksiyasının zaman məhdudu. Yəni cinayətin də özünün zaman məhdudiyyəti yoxsa, amma məhkəmənin zaman yürüzdiksiyası var. O 2002-ci ildən sonra baş vermiş beynəlxalq cinayətlər. Odur ki, biz ona üzv olsaq da Xocalı orada işlədə bilməyəcək. Qalır əsas məsələ bizim öz hüquq mühafizə orqanlarımızın axtarış nəticəsində o min adamları bir-bir tapıb ölkəyə gətirdirmək ya da onların olduğu ölkədə mühakiməsinə nail olmaq. Başa düşdüm. Elşin bəy, mən Şuşaya gedmişdi yayda, oradan Xocalı görünürdü də, belə baxırdı. Biz tutalım 2-3 il əvvəl, 10 il əvvəl bunları təsəvvür eləmək mümkün deyildi də. Mən elə gəlir ki... Qalır çətin idi. Misal üçün, mənim çətdə mümkünsüz idi bir ara. Amma indi bu, biz ora qədər yaxınlaşa bilmişik də, yəni coğrafi olaraq yaxınlaşmışıq da. Mən elə gəlir ki, bu proses ağır bu hüquqi prosedurdur. Zamanla siz dediyiniz kimi o soyqırım cinayətlərin vaxtı yoxdur, müddətsizdir. Vaxtı yoxdur, amma onu törədənlərin həyatının məhdudiyyəti var. Də, o ölüb gedəndən sonra artıq keçkisi məhkum edə bilməyəcək. Mən bir son xəbərləri oxumaq istəyirəm. Şuşa ilə bağlı tədbirlər planı təsdiq edilib və o tədbirlər planına əsasən bir-iki tədbir edeyim. Tutalım, bu il Xar Bülbül Festivalı, Vaqif Poeziya Günləri, Şuşanın 4 fəsli, adlı Beynəlxalq Fotoqrafiya Festivalı keçiriləcək. Bu, ötən il yox idi Şuşada tədbirlərdə. Sonra Beynəlxalq İncəsənət Festivalı, Yaradcılıq, Emalatxanası, Televiziya Muğam Müsabiqəsi 2022-nin final mərhələsi orada keçiriləcək və Xurşid Banu Natəvanın 190 ilinə həsr olunmuş tədbirlər və bir sıra başqa tədbirlər olacaq. Və istəyirəm ki, dünya gündəminə qayıdaq və bir xəbər də oxuyum. Britaniya kəşfiyyatı bildirib ki, Ukrayna əsas şəhərlərdə nəzarəti özündə saxlayır. Və bunu Böyük Britaniya Müdafiə Nazirliyinin kəşfiyyat xidmətinin məlumatında vurgulanıb. Və elə istəyirəm ki, İstəyirəm bir məsələni, siz yəqin ki, hamınız izlədiniz, Boris Johnsonun çıxışı oldu Ukrayna ilə bağlı və kifayət qədər də sərt çıxışı oldu. İstəyirəm, bu barədə Britaniyanın mövqeyindən bağlı, Ukrayna və Rusiya. Gəlin, buradan mən başlayayım, belə bir şey var. Biz indi, siz danışmışsınız. Ona görə deyil, biz izləyicilərimizin ən az bizim qədər məlumatlı olduğunu düşünürük, amma bu hər zaman belə deyil. Bundan iki gün əvvəl, yəni dünənləri səhər saatlarında Rusiyanın Ukraynaya hücumu başladı və bu hücum 4 istiqamətdən oldu və bunlar Suma əyalətinin mərkəzi Suma şəhərinə girməyə çalışdılar, Xarkov şəhərinə girməyə çalışırlar, eyni zamanda bunlar Kırım tərəfdən gələrək Xerson şəhərinə girməyə çalışırlar və eyni zamanda bir də bizim çox da gözləmədiyimiz və ağımıza gələ bilməyəcək bir şey, daha doğrusu gələcəkdə gözləyirdi, amma bu qədər tez olacağını gözləmədi. Kiyevə qarşı hücum istiqamətləri gəldi. Burada bir şey söyləmək lazımdır. Bax, o Boris Johnson dediyi məsələni nəyə görə gətirirəm? Suma şəhərinə Rusiya ordusu girə bildi, amma sonraki məlumatlarda məlum oldu ki, Suma şəhərinə bunları çıxardıblar. Eyni zamanda Xarkov şəhərinə çox yaxınlaşa bildilər,
Amma Xarkov şəhərindən də Rus qoşunlarını geriyə doğru atdılar. Çox sayılı da itkiləri var. Bəli, çox sayılı itkiləri amma var. Amma Kiyevdə sürət indi, artıq şəhərin. Amma indi o sürət məsələsində burada bir yaxındır. Burada bir yanlış anlaşılma var. Amma müdafiəni orada daha güclü qura bilərdilər. Cənub tərəfdə bir dəyişiklik ondan ibarətdir ki, bunlar Dnepr çayına qədər çata bildilər, Novokaxovka şəhərini ələ keçirə bildilər. Bu artıq təsdiq olunub və Novokaxovkanı ələ keçirmələr o deməkdir ki, Ruslar əgər Novokaxovkanı əldən verməsələr, Kırımın su problemini ortadan qaldırırlar. Bunun çox bir strateji tərəfi var. İkinci tərəf odur ki, bunlar Melitopol şəhərinə demək olar ki, girdilər. Bu demək o Donbasdakı qüvvələrlə birləşdirmək üçün və eyni zamanda bu gündə Nikolayev şəhərinə girirlər. Mən bax Kiyevi ayrıcə saxlayıram. Bax bu 3 dənə istiqamətdə bir dənə Novokaxovka şəhərinə girdilər və Melitopola girdikləri söylənir. Amma digər ikisindən bunlar bir şəkildə geri atıldılar. Amma Xerson şəhərinə Ruslar girmədilər, şəhərin ətrafından keçərək bu dəqiq Nikolayev istiqamətində gedirlər. Göründüyü qədərinə Ruslar şəhər daxili döyüşlərdə çox ciddi itkilər verdikləri üçün və ya başqa səbəblərdən ümumiyyətlə böyük şəhərlərə girməyi yəqin ki bir müddət saxlayacaqlar. Amma bu deməkdir ki, bunlar istiqamətlərini dəyişəcəklər və istiqamətlərə getməyəcəklər. Kiyev şəhərində də çox maraqlı hadisə oldu. Dünənlərdə heç bir gözləmədiyim salda, yəni heç kəsin ağlına gəlmədi. Kiyevin qərbinə desant endirdilər və ondan sonra Belarusiya tərəfdən ordu oraya gəlməyə çalışdı. Amma bugün Kiyevin qorunma müdafiəsi üçün görülən tədbirlər və orada alınan nəticələr həqiqətən də belə Ukrayna üçün çox qürur vericidir. Bütün xalq ayağa qalxdı, hər kəs əlinə avtomatlar alıb. Ruslar çox ciddi itkilər verirlər orada, artıq orada 6 helikopter vuruldu, neçə. Bu günləri 2 dənə kalibrlərini vurdular səhər-səhər. Çox canlı, 2700 deyəsəm. Təkcə bu sutka 1000-dən çox itki veriblər. Yəni, demək istəyirəm ki, Boris Johnsonun dediyi əslində faktı göstərir. Yəni, Ruslar şəhərlərin içərisində çox rahat girəcəklərini düşünürdülər. Düşünürdülər ki, zamanı bunları bayraqla qarşılayacaq. Ancaq özlərinə ən yaxın şəhər olan, yəni Xarkov, yəni bir Rus dillilərin və Rusların şəhərindir. Xarkov sərhədin düz demək olar. Və sərhədin düz dibindir. Xarkov şəhərinin içinə girmək nədir? Ətraf o çevrə yolu ki var, çevrə yoluna bir də yaxınlaşa bilmədilər. Xarkovu keçə bilmədilər. Hələ də keçə bilmədilər. Keçiş yerləri ancaq cənubdadır. Yəni Rusiya böyük şəhərlərdə bir şəkildə itkiyə uğradı, orada məğlub oldu. Bunun özünün siyasi nəticələrinin olacağına, mütləq siyasi nəticələrinin olacağına mən inanıram. Şey də var, işin mənəvi tərəfi də var. Məsələn, Rus xalqına bütün bunları izah etmək lazım acaba. Yəni, qərbə... Xalqa yoxsa hökumətə? Yox, xalqa. Rus hökumətin Rus xalqına izah etməsi gərəkdir ki, bu Rus gəncləri orada nə üçün ölür? Qərbə, Putinin qərbə ünvanladığı argumentləri aşağı-yuxarı bilirik. Xalqa hələ heç bir argument söyləməyib ki, bu gənclər bu qəsayda gedirlər, ölürlər və bu çox zarafat deyil. Bunlar Slavyan xalqlardır, çox yaxın xalqlardır, dilləri, eynidir. Putin də əksikirliyi olması çox bayaq çağırışında. Yəni, Putin çox şey deyə bilər, Putin çox şey deyə bilər. Amma bu məsələdə o şey vardır, ona cost tolerance deyirlər ingiliscə, itkilərə dözüm. Rus xalqı əslində itkilərə dözə bilən xalqdır. Amma bir var ki, açıq-aşkar sənə qarşı işğal var. Bir də var ki, sənin gənclərin gedir və səninlə qardaş bir xalqdır, savaşır və orada ölür. Erkin bəy, BMT-nin mövqeyi nədir? Bax, indi... BMT-nin bir mövqeyi var mı? BMT-nin nə vaxt mövqeyi? BMT-nin mövqeyi belədir ki, Rusiyanın Təhlükəsizlik Şurasından söhbət gedirsə, orada veto hüququ var. Oran nə məsələ gəlsə, Rusiya özü ilə bağlı veto qoyacaq. Ona görə ki, orada ixtiyarı var da. Halbuki düzdür, orada elə məsələlər ola bilər ki, beynəlxalq hüququn böhranlı dönəmlərində, ən azı beynəlxalq məhkəmənin şərhlərində bu ola bilir ki, elə məsələlər var ki, orada, məsələn, veto keçərli olmaya bilər, necə hansısa bir şəkildə. Amma mən bunu o şəhbəyə gəlib çatacağına inanmıram və açıqı, heç BMT mexanizminin elə bir təsirliliyi yoxdur. Bu saat əsas ekonomik sanksiyalardan danışılır. Bax, amma ekonomik sanksiyalar nə qədər? Bax, indi siyasi sanksiyanın birini biz bugün bildik. Avropa Şurasında Nazirlər Komitəsinin və Parlament Asambleyasının Rusiyanın təmsilçiliyi dayandırıldı. Bu özlüyündə yetərli deyil əlbəttə. Ekonomik sanksiyalar özlüyündə təbii ki, Rusiya üçün ağır itki verir biləcək potensialındadır. Çünki banklara qoyulan sanksiyalar, pul köçürmələri, çeşitli iqtisadi sahələrə
kredit qoyuluşundan, sərmayə qoyuluşundan tutmuş bütün digər deməli əməkdaşlığının dayandırılması əlbəttə ki Rusiya üçün təsirli ola bilər. Amma təkrar edirəm, bunu indi öncədən demək olmur. Mən gedişata baxmaq lazımdır. Gedişat mənim üçün aşağı yuxarı mənim anlayışım budur ki, Rusiyanın bu vəziyyətdən uduşlu çıxış yolu yoxdur. Üzr istəyirəm, bir sual var ki, Rusiyanı Avropa Şurasından çıxardılar. Siz bayaq dediniz o təmsilçiliyi. Bunun Rusiya üçün hansı bir mənfi nəticəsi olacaq? Rauf Bayramov. O, Rusiyanın buna münasibətindən asıl olacaq. Rusiya belə görünür ki, doğrusu heç çox da təsirlənmir belə şeylərdən. Və istər insan haqları, istər demokratiya, hələ bunları bir yana qoyaq. Açıq-aşkar beynəlxalq hüquq. Hətta bir ara hədəliyir ki, özüm çıxacam orada. Açıq-aşkar beynəlxalq hüququ pozur. Qonşu başqa bir dövlətə təcavüz edir. Onun torpağını işğal edir. Onun dinc əhalisinə, deməli, atışı tutur. Bu da bundan o yanası yoxdur. Yəni, artıq demokratiya və insan haqları o fonda biraz Rusiya üçün ən azından. Əgər müharibəni başlayırdısa, müharibəni başlayanda, əraziyə girəndə, bomba atanda, zaten Putin bilirdi ki, Rusiya bilirdi ki, sanksiyalar olacaq, Rusiya bilirdi ki, ən ağırı bunun, məsələn deyə, Avropa Şurasından çıxarılması, Sviçdən çıxarılması, düz deyilsə, onlar hələ söz konusu deyil. Amma bunlar ola bilər. Bunlar hesablanıb hamısı bu məsələ həll oldu. Mən elə hesab edirəm ki, burada əsas məsələ odur ki, bu müharibənin nə qədər davam eləməyə məsələsi var. Bir həftəyə, 10 günə, əgər müharibələr bitirsə, ölkələr adətən çox buradan yıpranmırlar. Amma qarşımızda bizim SSRİ və Amerikanın Əfqanistana girməyi oldu. Və burada uzun müddətli vadədə müharibə istər-istəməz iqtisadiyyata çox ciddi təsir eləyir. Uzun müddətli müharibə etmək, uzun müddətli müharibə aparmaq, bu gün elə hesab edirəm ki, əksər ölkələrin gücü xaricindədir. Çünki burada təkcə məsələ silahdan deyil, burada ciddi iqtisadiyyatdan söhbət gedir, aldığın əraziləri dolandırmaqdan söhbət gedir. Bunlar hamısı çox böyük maliyyə vəsaitə aparılır. Xalqın etirazı, bax, indi görürsünüz, hələ ki ilk bir gündür də, ikinci gündür. Artıq Sankt-Peterburqda etirazlar oldu. Məncə bu etirazlar çox yaxın. Baxmayın da, müharibə davam edəcəksə, 140 milyonluq əhali üçün. Məktər Rusiyaya gedəcəksə, belə bir şey var. Mənim bax, bu müharibə... Yeri gəlmişkən Rusiya Facebook-u məhdudlaşdırır artıq. Yox, biz də müharibə vaxtı Facebook-u məhdudlaşdırmışdır. Sanksiyaları siz nə düşünürsünüz? Sanksiyaların yaxın dönəmdə Rusiya heç bir təsiri olmayacağını düşünürəm. Uzun dönəmdə də qış başlayacaq, qaz istəyəcək. Yox, təkcə qaz məsələsi deyil, Avropa qazdan da imtina. Avropa daha ciddi sanksiyalar qoya bilərdi. Məsələn, yaxşı, qazından imtina eləmə Avropa ölkələrinin Rusiyanın neftindən imtina eləməsi mümkün idi. Hətta buna da getmədilər ki, bu belə daha ciddi sanksiyalardı. Hətta məncə Swift-dən də daha ciddi bir sanksiyalardı. Ancaq Rusiyanın burada... Orada Çin var, Çin alacaq da. Yox, Çin imtina elədi. Çin imtina elədi bəraq. Çin imtina elədi neftdən. Bəli. Almanya dedi ki, qazdan imtina eləyəməyə hazırlaşırıq, kömürək. Amma gəlin belə danışaq. Məsələn, bax, bu dünən bu başlayanda, birinci ki, bunlar gəldilər, Rus tarafı çox belə effektli girdilər axı. Ancaq mənim beynimdə belə bir sual dönüşürdü ki, görəsən, Rusiya nə ilə dayandırıla bilər, yəni nə ilə dayana bilər? Mənim oxuduğum qədəri ilə Rusiya iki hədəfi, elə bil ki, minimum və optimal qoyub. Minimum hədəfi odur ki, bu cənub tərəfindən Dnestriyanı bölgəyə quru yolu əldə eləmək üçün. Bunun üçün isə həm Mariupol almalıdır, həm Zaporojin almalıdır, həm Xerson, Nikolayev və axıda Adessan almalıdır. Bəli, Qaradənizdən kəsmək istəyir. Azov və Qaradan təbii kəsmək istəyir. Qırma quru yolu. Bəli, qırma quru yolu da gəlir. Bunlar üçün minimumdur. Mənim gördüyüm optimal yol, anladığım qədərlə, Rusiya Ukraynanın siyasi sisteminin dəyişilməsini istəyir və bugündə ən çox belə də, ən real olaraq baxdığı şey budur. Ona görə də onlar məncə şəhərləri bir şəkildə ətrafından keçib, bu dəqiqə bütün güclərin hamısını Kiyevə doğru istiqamətləndirməyə çalışırlar. Onlar Zelenskini həbs eləmək elə bir niyyətləri var. Var, bu hökuməti qurmaq istəyirlər. Bugünkü o təhlükəsizlik şurasında da Rusiya prezidentinin çıxdığı onu istəyirlər. Adını denasifikasiya qoyub, oradakı hökuməti nasist adlandırıb. Bundan o yanası yoxdur ki, deməli, bunları hansısa bir şəkildə... Demiş ki, dekommunizasiyanı biz sizə göstərərik. Hətta deyib ki, onlar komandan görüşməyəcəm, deyəsən.
Narkomans özünü işlədi, hə. Amma konkret ki, məsələ, ünvanlar... Amma orada məsələlərdən biri də bu prosesin bu səviyyəyə gəlməyidir. Məsələn, mən elə hesab edirəm ki, Ukraynanın ən böyük səhvi Kuçma dönəmində nüvə başlıqlı silahların məhv edilməsi ilə bağlı həm Avropadan, həm Amerikada, həm Qərbdən, həm Rusiyadan təminat məktubu aldı, müqavilələr bağlandı. Amma mən elə hesab edirəm ki, burada... Dünyaya Ukrayna bir yaxşı örnək göstərdi ki, nüvə silahından mən imtina eləyirəm, nüvə başlıqlarından imtina eləyirəm. Amma əksində, məsələn, öz ərazisində təminat alırdı ki, mənim ərazimə heç kəs girməyəcək. Amma məsələn, bu günləri göstərdik. Amma burada çox təəssüfləndirici hal odur ki, biz Zelenskinin çıxışında eşidirik, deyir ki, Avropa qorxur, bizi heç kəs dəstəkləmədi, biz tək qaldıq. Yəni, bunun örnəyi... Bu, başqa MDB ölkələrində də, məsələn, Saqaşvilinin də başına gəlmişdi də. Ümumiyyətlə, belə bir atalar məsələ var ki, bizdə yayğın səslənir ki, səni davaya qaz verənlər xəstəxanada qan verməyə gəlməzlər. Məncə, bu qonşularla normal münasibəti keçid eləməyə, saxlamağa bəlkə də Ukraynanın, Zelenskinin təcrübəsi çatmadı. Zelenskidən başlamadı axı bu. Bəli, Zelenskidən başlamadı axı. Yəni, Putinin Ukraynaya, məncə bir tək Ukrayna olmaz. Putinin qonşu dövlətləri, Qafqaz Sovet ölkələrində demokratik dəyişikliklərə qarşı əcaib bir qıcığı var. Ona görə Kürdistan olsun, Moldov olsun, Ukrayna olsun. Bunlar, indi Ukrayna ən başı bəlalı ölkə oldu da. Çünki orada bir neçə maydan hərəkatı oldu. Qısa müddət ərzində prezidentlər dəyişdi. Ona görə Putinin o rejim dəyişikliyi adını denasifikasiya qoyub. Onun əsas hədəflərdən birisi də həm də odur. Hocam, məncə ki, burada, məsələ, demokratik Qazaxıstanda gördünüz, yüngüləri orada nəsə itiraz oldu dərhal. Amma məncə ODKB adı ilə əsas məsələ Belarusda cəmaat küçəyə çıxdı. Orada düzdür belə müdaxilə eləmədi, amma açıq hazırlaşırdı. Yəni bunu yox, açıq göstərir. Hətta Ermənistanla da bağlı. Baxın, bir məsələ. Amma məncə orada Putin öz çıxışında bildirdi, üzr istəyirəm. Öz çıxışında Rusiya hökumətinin başçısı bildirdi ki, NATO, Avropa gəlib mənim sərhədimə dayanıb. Biz Berlin anlaşmasını belə anlaşmamışdı, 97-ci il anlaşması belə olmamışdı, NATO-nun 97-ci il sərhədlərində qalması mənim sərhədimə gəlməməyə açıq şəkildə çıxışında bildirdi ki, mən bunu Bush-un çıxışına bənzətdim, hansı ki İraqa girməmişdə qabaq, sual verdilər ki, Bush-a, yəni ikinci seçki dönəmində siz İraqa niyə girdiniz, deyir, istəmirəm Amerikada terror olsun. Buradan da empati qurmaq olarmı ki, Ukraynaya, Gürcistana və yaxud da yaxın bölgələrə NATO-nun gəlməyi, yaxınlaşmasın Putin də. Rusiya da özü üçün təhdid sayır. Təbii ki, indi biz burada bu onun özünün də, ölkəsinin də təhlükəsizlik məsələsidir və xalqına da cavab verir. Amma bu onun etkilərini haqq qazandırmır da. Haqq qazandırmaq da məsələ deyil. Amma yaraqda da var. Hazırlıqsız şey oluşmasın. Çünki əlbəttə, yəni bir var anlamaq, bir var anlayışla yanaşmaq. Putin Rusiyanın etkilərini anlamaq çətin deyil. Amma anlayışla yanaşmaq çətindir. Ona qalsa Latviya, Litva, Estoniya, hamısı NATO-nun üzvləridir və orada daha yaxındır. Yəni. Və daha yaxındır. Daha yaxındır. Aydındır ki, Ukraynaya verilən önəm Rusiya tərəfdən başqadır. Həm tarixi səbəbləri var, kökləri, etnik, dini və s. ərazin böyüklüyü, daha çox dövlətlər səmsərhəd olması və ən əsası Qaradəniz. Bax, Qaradəniz, Kırım. Əslində, Kırımdan əvvəl Gürcistan oldu da, Abxaziya. Məsələn, Gürcistanda Acariya da var idi. Acariyanı almadı ki əlindən. Niyə almadı? Çünki Acariyanın sahilləri dayazdır. Orada hərbi gəmilər üçün liman tikmək çətindir. Mümkün deyil daha doğrusu. Amma Abxaziyanın sahilləri dərindir və orada perspektivdə Putin bunu gizlətmədi ki, NATO Gürcistanla əməkdaşlıq eləyirdi. Putin qorxusudur ki, gec-tez NATO Gürcistanda Abxaziya sahillərində donanma saxlamaya girişəcək. Ona görə bəri başdan Abxaziyanın əlindən aldı onu. Eyni şeyi Kırım. Rusiyanın özünün Qaradənizə çıxışı var. Amma oradakı sahil dayazdır. Azov dənizi ümumiyyətlə çox dayazdır. Bir dənə Kırımdır orada. Sevastopol'dur, Sivropol'dur. O yerlərdir ki, orada hərbi donanma saxlamaq olar. Ona görə oranı aldı dərhal. Ona görə sadəcə bu dəfəki hücumlar artıq biraz başqa məsələ. Orada rejimi dəyişmək istəyir. Bunu gizlətmir, adını denasifikasiya qoyur.
ənənəvi taktikadan istifadə edir, 56 sparatçılardan. Yaxşı, sizcə, bax bu... Yeni xəbər oxuyun və sonra davam edin, yoxsa... Deməli, Ukraynalın Xerson şəhərinə əlaqələrini təmsil edən körpüyə nəzarət artıq əldən verilib. Bunu Union agentliyi yayıb, şəhər rəhbərliyi asayişi qorumağa çalışır. Siz saat əvvəlki xəbərdir, mən də onu dedim sizə. Yəni, Rusiya qüvvə müdafiəni yarıb artıq. Və Xerson şəhərinin iki tərəfindən Nikolayev tərəfə getməyə çalışır, şəhərin özünə girmədən. Sonra... Bu kütləvi məzarlıqlar aşkar edilib Xocavənd rayonunun Edilli kəndində 6-7 nəfərə aid meyit qalıqları. Mən biz azad edilmiş ərazilərə səfər zamanı mən o kənddə olmuşam. Bu Axullu kəndinin üstündə yerləşir. Axullu, Edilli, sonra Düdüklü kəndi gəlirdi Xocavəndin. Orada 6-7 nəfərə aid kütləvi məzarlıq meyit qalıqları aşkar edilib. Daha sonra müharibə veteranı adının verilməsi üçün məlumatların Zəfər Alt sistemi vasitəsilə portala daxil edilməsi məqsədi ilə Müdafiə Nazirliyində fəaliyyət göstərən komissiyanın işi davam etdirilir. Burada 76 min nəfərin artıq adı Zəfər Alt sisteminə daxil edilib. Digərləri üçün də o sənədlərin, məlumatların araşdırılması, sintezi, analizi davam edir. Mən istəyirəm bir sual verim öz müşahidəmdə. Mənə elə gəlir ki, hansı ölkə ki bu münaqişə zonasına yaxındır, Rusiyaya yaxındır, o daha yumşaq qərarlar verir. Tutalım, Çexiya, Almanya, Gürcüstan misal üçün bugün dedi ki, biz sanksiyalara qoşulmayacaq. Öz növbədə, iş növbədə öz xalqımızı... Var elə bir yanaşma, onun əsası da var. Ama bir tane daha uzaqdadır deyəsən, onun üçün... Coğrafi, coğrafi yaxınlığı, onun için coğrafi yaxınlığının önəmi var. Məsələn, daha əvvəlki dönemlərdə, İSSR-in vaxtında, Varşava paktın vaxtında, Skandinaviya ölkələrində, məsələn, Skandinaviyadan aslında yerləşmiş ölkələr var. Məsələn, Finlandiya, tam Sovetdən asılı demək, amma finlandizasiyada belə bir termin vardı. Sovetin dediyinə oturub duran amma İsveç neutral, biraz Finlandiyadan o yana. İsveçdən də biraz o yana Norveç, Norveç artıq NATO-nun üzvüdür. Yəni Rusiyadan, SSR-dən uzaqlaşdıqca o ölkələrin şeyi də dəyişir, dəyişə bilir. Təbii ki, coğrafi yaxınlığın önəmi var, amma həll edici deyil. Məsələn, Baltik ölkələr Rusiya bitişikdir. Amma NATO üzvləridir. Finlandiya artıq belə bir niyyətini ifadə etməyə çalışır. Latviya, Litviya, Estoniyanın NATO-ya qəbul olmağı Rusiyanın biraz həm keçid dövrünə Putin hakimiyyətinin, həm də biraz zəif dönəminə dək gəldi. 2000-ci ildə Putin hakimiyyətə gələndə ölkənin büdcəsinin 88%-ə qədəri xarici borcları var idi. İnflyasiya 80%-ə qədər idi. Hansı ki, borclar gəldi 7%-ə düşdü, inflyasiya gəldi bir rəqəmli həddə düşdü. Qütübləşən məsələn, Yeltsinin siyasəti nədən ibarət idi? Avropa ilə koordinasiya, ortaq maraqlar. Amma Putin daha pragmatik yanaşıb qütübləşmədə qütb olmağı seçdi. Amma bu da indi faktdır. Bunu da görməzdən gələ bilmərik ki, NATO-da, Qərbdə Rusiyanın sərhəddinə dirənibdir. İstər-istəməz özü üçün təhlükə hiss eləyir. Da, belə bir şey söyləyəm. İndi mən bu sual vermək istəyirdim elə auditoriyaya. İndi bax, bu dəqiqə konkret Ukraynada qırğın gedir. Və Rusiya tərəfi bu istədikləri minimum və optimumdan, bunun bir də maksimumu da var, heç maksimumu danışmaq istəmirəm. Maksimum artıq real görünmür. Bu minimum və optimumunu buna vermədən Putinlə sizlə anlaşmaq mümkün ola biləcəkmi? Yəni, Ukraynanın? Bəli, Ukraynanın. Putin, belə deyək də, Ukrayna haqlı olaraq öz ərazi bütövlüyünün bərpasını istəyir. Bunun başlıca o ki, maksimumda deyil, əslində belə baxsa, hüquqi baxımdan, bu, onun dövlətinin haqqıdır. Və məsələ, bu məsələdə Rusiya geri çəkilənə oxşamır. Kırımı ümumiyyətlə deyil, unudun, bu mənim ərazimdir. Və nə ilə nə ilə isə Rusiyanın rəsmi ərazisi deyil, amma alıqlara çevirə bilər, halbuki heç ona da gedənə oxşamır. Olur ki, bunu çətindir, yəni bunu konseptuallaşdırmaq. Yəni, söhbət əgər ateşkəs haqqıda danışıqlardan gedirsə, bunu elə biz öz təcrübəmizdə də görmüşük. Ateşkəs prinsipcə texniki bir anlaşmadır, müvəqqətidir və
problemi çözmür. Uzanacak bu müharibə sizcə? Yani... Bence uzanacak çünkü kazus belli həmişə var. Aslında Ruhan papası da bayağı artık söhbət fəal atışmalarının döyüşlərdən getmir. Müharibə bir tek döyüşlərdən ibarət deyil. Fəal döyüşlərin, məncə hər ikisi... Hər iki iqtisadiyyat fəal döyüşlərin 30 gündən, 40 gündən, 1 il, 2 il davam etməsinə imkan verə bilməz, mümkün deyil. Yəni, İstərsiniz qısa vadədə nə qədər davam gətirə bilər? Əsas odur da, yəni. O, o güc fərqləri çox olduğu üçün. Bax, indi partizan savaşına da hazırlaşırlar və əslində görünən də odur ki, Elvan da gələcək. Hə, bu gün dövlətlərinin hər bir filan müdaxilə demirəm, təbii ki, bu silah verəcəklər. Yox, silah mənasında demirəm. Dalım Roman papası kimi başqa bir nüfuzlu şəxslərin ki, Rusiya üzərində. Katolik də deyirlər onlar. Roman papasının diviziyaları yoxdur. Ya, Balqan ki, Roman papası katolikdir. Ruslar pravoslav. Ukraynanın da yarısı pravoslavdır. Yəni onun nə nüfuzu var? Duaları da gedib çatmır. Ya, Roman papasının nüfuzu olan əvvəl öz kilsəni ayırmaq istəyirdi də Rus pravoslav kilsəsi. Amma şey, Konstantinopol yeparxiyası. Onlar da pravoslavdır amma ortodoks. Dalım onlar bilirəm pravoslavdır. İndi nəticədə xristiyandılar da. Yəni xahiş eləsən. Xristiyanlar öz arasında Ama bir yani bu nüfuzlu adamların ne bileyim ara düzelde niye o bir şey o gerek bakın bir halde ki müsaade etsiz diyeyim. Putin olmasın din hadimleri Putin dindar değil bir. Putin dindar değil. Dindar olan Pinochet idi ve o vaxtı İvan II. Pinochet'ten xahiş eləmişdi ki olsa orada təqiblər gedirdi. Latin Amerikası diktatorları olan Roma papası Pinochetdən xahiş eləmişdi ki, kilsəyə dəymə. O da inancılı bir insan kimi papana, özünün papaya özünün nüfuz sayırdı. Dəymədi kilsələrə. Putin elə birisi deyil axı. Yəni Putin öz kilsəsidir saymır. Yəni o tamam başqa bir tarixi təcrübədir, dünya görüşüdür. Rom papasının Rusiya üzərində. Yəni arabuncular onsuz da olacaq. Yəqin ki, sülh müqaviləsinin bağlanmağı və s. bu kimi olacaq. Amma mən güman eləmirəm ki, yəni Ukraynanın özü də artıq uzun müddətli savaş təcrübəsi olmayan ölkədir. Məncə orada Rusiyanın buferi yaratmağı ilə məsələ başa çatacaq. Özü üçün məncə buferi zona yaradacaq. Mən də bu üç plan oxudum ki, əsas üç planı. Biri də o bufer zona yaradıb və Ukraynanın NATO üzv olmasına göz yumacaq ki, üzv olsun. Məncə Ukraynanın NATO'ya üzv eləyə bilməyəcəklər bu yaxın dönəmdə. Ən azından bu yaxın vədə onu vəd etmir. Ancaq onu söyleyeyim ki, Rusiyanın əgər minimum və optimum planı həyata keçərsə, bu təkcə Rusiyanın yox, eyni zamanda bizim də faciəmiz olacaq. Düşünün ki, minimum planda Ukrayna Qaradənizə çıxışını tamamilə itirir. Ukrayna Qaradənizə çıxışını itirirsə, bizim ondan enerji alışverişinə getməyimiz və ya hər hansı bir Lapkent təsərrüfatı sahəsində əməkdaşlığımızda praktik olaraq mümkün olmur. Yəni, bunun Azərbaycana mütləq təsir olacaq. Təkcə Azərbaycana yox, bütün ətraf ölkələrin hamısına təsir olacaq, amma xüsusilə Azərbaycana da təsir olacaq. Optimal plan isə, bəli, biraz sanki Azərbaycan üçün sanki daha yaxşı görünür. Biz hani Kiyevdə qurulmuş o kukla hökuməti ilə sanki yenə münasibət yarada bilərik, amma Ukrayna xalqı ilə əlaqəmizi o vaxt itirəcəyik. O vaxtda mən düşünürəm ki, bu məsələdə şey də var da, məsələn Ukrayna Putin tam texniki olaraq hökuməti dəyişər, amma xalq onu qəbul edəcəkmi? Mən bu boyda qırğından sonra xalq, yəni Ukrayna xalqı Putin'in təyin etdiyi hökuməti qəbul edəcək. Amma belə şey var ki, Putin qəbul edəcək. Yox, Putin'in qurduğu hökuməti demək problemi nə olacaq? Onun üçün bunu bir dünyaya qəbul etdirməyə çalışırlar. Bir də bizə qəbul etdirməyə çalışırlar. Amma Fransanın, Almanyanın bunu qəbul etməmək ki, bir lüksü var. Ancaq bu bizim çinimizə binəcəyə yaxın. Xalq qəbul edəcək. Amma məsələn, o düşün, şərq qəbul olsa, şərq istəsi qəbul edə bilərdi. Orada təxminən 20%-ə yaxın. Yox, amma artıq bizə görünmür. Xarkovun və Sumun davranışı onu göstərdi ki, onlar artıq Rusiyanı istəmir. Bəlkə sadə lövsəsən, belə bir sual vermək istəyirəm ki, Avropa Rusiyadan, Rus qazından söhbət gedir də. Nə qədər asılıdır orada? Var, ölkədən ölkəyə dəyişir. Ən çox asılı olan Almanyadır. Almanyadır. Artıq 50%-ə yaxınıdır. Amma Almanyanın baş naziri artıq bildirdi ki, qazdan imtina etməyə hazırlaşırlar. Bu davam eləyəcək. Yəni söhbət bu ildə getir. Məsələ təkcə qaz deyil orada məncə. Başqa bir məsələ. Ümumən məsələ burada Ukrayna gəldi elə bir ki oldu qərblə Rusiyanın
toqquşduğu bir poligon. Avropa Rusiyadan heç vaxt vaz keçməyəcək. Amerika vaz keçə bilər, amma Avropa vaz keçə bilməz. Bütün Avropanın demək olar ki, satdığı böyük əksər bazar bəzi Avropa ölkələrinin Rusiyadır. Bundan necə vaz keçəcək? Polşadan ümumi daxili məhsulu 2 dəfə, 3 dəfə düşəcək aşağı. Bunu kim qarşılayacaq bəs? Yəni ona görə də Avropadan Rusiya ilə bütün əlaqələrini kəsmək, ona ixrac etməmək, idxal etməmək, düşünmək sadəlikdən başqa bir şey deyil. Bir şey qalır ki, o boşluğu nə zamansa ABŞ doldura bilsin, amma ABŞ-ın indiki hökuməti ilə bu mümkün deyil. Trump olsaydı necə olardı? Trump olsaydı yaxşı olardı. Trump o kafa adamıdır belə. Yox, yox, Trump düzdür, ən yaxşı prezident deyil, amma Trump indikindən 100 dəfə yaxşıdır. Yəni bu indiki administrasiya məncə nə ilə məşğuldur heç onu bilmirəm. Dünənki çıxışı, Amerikanın özündə də anlamaq olmur. Tam boşluq. Putin o boşluqdan istifadə edir. Məncə Avropa qərbin siyasi elitası göz qarşısında da çox zəifliyib. Onlar özləri üçün də bu problem deyil. Bir xarizmatik lider yox. Dəfələrlə o konferanslarda da olmuşuq. Onlar da müzakirə leadership, yəni liderlik problemi var. Amma Thatcher-lər yoxdur, Kohl-lər. Bəs Zelenski özü necədir? Zelenski doğrusu mən onun duruşunu bəyənirəm. Yəni mən yəni bəlkə də gözləmirdim deyə. Gözləmirdim deyə. Bəlkə aşağı gördüm çox gərgin, həyecanlı. Yox, indi gərgin olmasın. Çıxışları da diplomatik bu dəqiqə gedir. Amma yəni mən də diplomatik ola bilər, amma yəni Zelenski də xarizmatik bir lider deyil yəni. Gözləntim aşağı idi bəlkə də ondandır, amma halbuki mən hesab edirəm ki mən də yaxşı qərarlar verə bilərəm, nəyisə edirəm, amma duruşu xarizmatik lider kimi onu da algılaya bilməyəcəyik. Nə Thatcher deyil, nə Charles de Gaulle deyil. Seçicilər də dəyişib, ona görə seçicilərə də Thatcher-lər lazım deyil. Bu saat tamam başqa bir nəsil yetişib, onlar havalı. Bugün Boris Johnson'un təhlükəsizlik məsələləri, azadlıq məsələləri onlar üçün belə zarafat kimi gəlir. Onlar üçün belə iqlimdir, genderdir, belə məsələlərə daha çox önəm verirlər. Yəni gəlmiş ki, beynəlxalq təşkilatlarında gündəmi odur əsasən. İndi bu Ukrayna məsələsində ayrılırlar ki, nə dərəcədə təhlükəsizlik məsələsini boş buraxıblar. Hətta bir araşdırma vardı çox uzun istəyir. 2 il bundan əvvəl, yoxsa 3 il bundan əvvəl çıxmışdı. NATO ölkələrinin infrastrukturunun dəyərləndirilməsi, ümumi dəyərləndirilməsi. Və orada hərbi ekspertlər özləri belə bir qənaətə gəlirlər ki, əslində Rusiyaya qəfildən hücum eləsə, quruda. NATO, Şərqi Avropa ölkələri özlərini müdafiə edə bilməyəcəklər. Hətta Almaniyaya qarşı. Çünki SSR dağılandan sonra bütün infrastruktur, yollar, köprülər hərbi ehtiyacı nəzərə almadan tikilib. Köprülər nisbətən alçaq, orada hərbi texnikanın bir çoxunu keçirmək olmayacaq. Yük deməli, keçirmək qabiliyyəti aşağı, ağır texnika oradan keçə bilməyəcək, asfaltın qalınlığı. Yəni, belə-belə şeyləri hətta hesablayıblar ki, yəni, artıq elə bilir, SSR-i dağılıb, hərbi təhlükə yox, bundan sonra azadlıq, xoşbəxtlik, belə bir dönəm başlayır, hərbi və təhlükəsizlik qayğılarımız olmayacaq və infrastruktur elə tikiblər ki, hərbi ehtiyaclar nəzər almayır. Nəzər almayır. İkinci Dünya müharibəsindən sonra başladı qərbin işi SSR-ni çökdürməyə və buna da nail oldular. Mən elə hesab edirəm ki, dünya, ümumiyyətlə qərb bir növ arxayınlaşmışdı ki, SSR-i yoxdur, təhlükə yoxdur. Çinlə bağlı da proyektlərə elə idi ki, biz iqtisadiyyatımızı, pulumuzu Çindən götürsək, Çin olmayacaq. Amma biz bu günlər çox kifayət qədər güclü Çin, eyni zamanda ən azından hərbi cəhətdən güclü Rusiya görürük. Və bu agresiv deyək ona, o qədər güclü deyək. Gücü var adamın, Putin özü çıxışında. Almanya qarşıda çıxaracaq gücü var. Cənab Putin çıxışında bildirdi ki, Macronla söhbətində, qardaşlar, bizim gücümüz NATO-dan azdır, bunu bilirik. Amma ən çox nüvə başlığı, nüvə silahı bizdədir. Nüvə silahı da elə silahdır ki, onu işlətmək riski. Özü də dedi ki, bu müharibənin qalması olmayacaq. Bilmirəm, münasibəti var, yoxdur, amma tanıyır da yəqin ki, hamı. Onunla dünənlərdə bir söhbətimiz oldu. Bir neçə il əvvəl müsahibəsində mənə də demişdi ki, Romain Rolland'ın əsərlərini oxuyuram və oradakı o təsvir elədiyi mühit, abhava 2-ci dünya müharibəsinin ərəfəsi idi. Mən o abhavanı indi görürəm hardasa və qorxuram ki, 3-cü dünya müharibəsi baş verə bilər və dünən də bir söhbətimizdə dedi ki, o həyəcan gəlib mənə, deyəsən o olacaq. Və
biraz da deyəsən o öncə görmə. Müharibə həmişə olur. Qabiliyyətin yaranması. Yox, müharibə ehtimalını. Üçüncü dünya müharibəsinin başlaması ehtimalı var bu gedişatdan. Yani, ola bilər, yoxsa. Miqyası gəlin qoyaq bir qıraq, o miqyası hər nə olacaqsa. Amma ümumiyyətlə, ehtimal hər zaman müharibə ehtimalı var. Hər zaman. Ona bəs elə demirəm ki, sülh istəyirsən sən müharibəyə hazırlaşır. Hələ qədim Romalılar deyirlər. Hələ olmasaydı dövlətlər ordu saxlamazdı. Roma ataları da çox yaxşı olub. Müharibə ehtimalı hər zaman var. Amma Elçin bəy, bir müddət tutalım 30-40 il əvvəl dünyada belə bir şey var, daha eləməyədi. Bu var idi, boşa, dünya müharibəsini bir görmüş boşluq var nəsillər idi. Də, onlar... Bir qayğısız bir nəsil yetişdi bu 30 il ərzində. Müharibə görməmiş, azadlıq, insan haqları, demokratiya, bunların hamısını hazır həqiqət sayan. Xəbərsiz nəsil. Vaxtı ilə Amerikanın hesabında təhlükəsiz yaşayan, sonra Amerika dünya maliyyə böhranı vurandan sonra Amerika təhlükəsizlik xərclərini azaldandan sonra özləri o böhrana girdilər. Miqrasiya bir yandan məlum oldu ki, heç bir dözümlülük falan da yoxdur. Qarşı dinlərə, qarşı irqlərə olan münasibətləri indi görsünüz nə hala gəlir. Afrikadan gələn miqrantlar gündə ölürdü. Ona görə onlar belə öz aralarında bölüşdürə bilmirlər ki, kim nə qədər miqrant qəbul eləsən falan eləsən. Yəni, bunlar belə biliblər ki, əvvəz salam da hissəri çöktü, təhlükəsiz həyat başladı. Azadlıq və demokratiya hər yerdə bərqərar olunacaq. Halbuki indi görürsən ki, öz ölkələrində qərbi nəzərə tuturam, tam tərs proses gedir. Mən bunu o 20-ci əsrin əvvəlindəki ümumdünya proletarlarının inqilabını düşünən o sosialistlər kimi düşünür. Amma SSR-də gəlib adamlar inqilabı eləmişdilər. Başqa yerlərdə də bunu güman edirlər. 30 il məncə bu dünyanın boş buraxılmağı, gərginliyin az olmağı bu adamlarda bir vətsizlik, bir laqeydlik, bir hər şey gözəldir, bir bəyaz çəhrayı eynək giymiş adamlar təsirini bağışladılar. Amma görünür ki, pandemiya sürecindən sonra ümumiyyətlə, mən bunu bir neçə dəfə yazılamda da demişəm ki, və mən deməmişəm, məndən başqa kifayət qədər deyin olub, hesab edirəm ki, dünyanın yenidən bölüşdürülməsi baş verəcək. Bu isə qansız olacaq mı? Üçüncü dünya müharibəsini siz fikrinizi deməzdi deyəsən. Siz nə fikirləşirsiniz? Bu üçüncü dünya müharibəsini hiç mənə soruşmadınız. Sonra mən ümumi soruşuram. Mən... İndi belə deyək. Müharibələr başlayanda dünya müharibəsi kimi başlamır ki. İki dövlət arasında başlayır, sonra o bir dövlətlər qoşula-qoşula gedir. İndi bu miqyasın indidən demək olmur. Amma belə söyleyeyim də, narazı tərəflər var. Üçüncü dünya müharibəsində maraqlı tərəflər var. Əgər narazı və maraqlı tərəflər varsa, imkan olduğu zaman demək ki, bu başlayacaq. Bu nə zaman başlayacaq? Tərəflər buna hazır olduğu zaman. Bilirsiniz, böyük müharibələr, qarşı tərəf zəif qalıb, bir tərəf güclənəndə başlamır. Atma fikir verin ki, böyük müharibələr, tərəflərin əksəriyyəti müharibəyə tam hazır hissettiği, yəni özür dilerim, müharibəyə tam hazır hissettiği zaman başlayır. Bugün isə Avropa müharibəyə qətiyyən hazırdır. Yəni, Almanyanın belə də butafor ordusu var, düzdür. Bugün ən yaxşı texnologiyalar oradadır, ordu cəhətdən söylüyorum. İstəyir ən yaxşı tanklar olsun, istəyir ən yaxşı toplar olsun, amma Almanyanın əsgəri yoxdur, o tankı da fayda yoxdur. İndi biz Ukraynaya fokuslanmışıq, Avropadan daha çox danışırıq, amma o biri qitələri də unutmayaq. İndi Çinin Tayvana girmə ehtimalı var. Onda mikroskemlərin axırın olacaqdır. Tayvan hansı ki o mikroskemlərin çox böyük əşkərətini özləyir. Yarım ötürücülər deyirlər də onlar, hə? Bəli, əlbəttə, yarım ötürücülərlə hansı ki, bütün demək olar... Keçirici, ötürücü. İndi mikroskem deyib kəsək üstündən. Yarım keçiricilər deyilən bir... Biləm, sadəcə biləm, yarım keçiricidir yoxsa yarım ötürücüdür? Oturuşmuş tərcüməsi nədir? Yarım keçirici. Azərbaycan dilində fizika dərsində yarım keçirici. Bizim bildiyimiz o fizika dərsindəki o bəlkə indi müasir detallardır, amma yarım keçirici, keçirici, yarım keçirici. Qrafit misal üçün yarım keçirici gedir, səhv eləmirəmsə. Biz rus, mən rus çox olmuşam, polupravodnik insan çox bizim dildə tərcüməsinin oturuşmuş hansı olduğunu Rusiya qədə bilmirdim. Hərbiçilərə çağırış edir Putin. Rusiya çağırış edir. Artıq eləyib 12 saat əvvəl eləyib. Mən indi bir daha dedilər ki, keçin hakimiyyəti. Faşistlərə söyləməyin və gedin hakimiyyəti ələ alın. Hə, belə bir. Hə, onu deyib. Onu təhlükəsizlik şurasının iclasında söylədi. Yayınlanıb, o, bəli. Çağırış özün doğrulacaq, yoxsa yox? Yox. Adətən olur bu. Müharibələrdə olur bu. Biz əksərən hücum eləyən tərəfdən bunu kifayət qədər görürük. Fikir ayrılığı hələ yoxdur da Zelenskinin ətrafında. Yəni, xalqın birliyi. Amma uzansa yarana bilər. Bax, parlamentdə
Zelenskiyə qarşı olan istər Poroshenkonun fraksiyası indi belə deyək də, istər o bilir o nə deyirlər, o OPZJ deyirlər, nə deyirlər ona. Za Jizin nəsə belə bir fraksiya var orada. Yəni bir neçə müxalif fraksiya var. Onlar normalda həmişə Zelenskiyə tənqid edirdilər. Amma indi hamısı baxıram onları izləyirəm, aralarında tanıdıqlarım da var Aşpa'dakı fəaliyyətlərində. Hamısının mövqeyi birdir, hamısı özdə silahlanıb. Hamı kimi hətta Poroshenko belə əlinə silah alıb, Kiyevin üzərinə çıxdı. Mən də gördüm. Bəs bu ümumiyyətlə mən elə hesab edirəm ki, bu nədənsə bu böhranların daha çoxu bu yarım prezidentli, yarım parlamentli ölkələr elə bir böhrana daha yaxın olurlar. O biraz tam parlamentdə nədən asılıdır? Təsisatların gücündən asılıdır. Keçmiş Ukraynada təsisatlar oturuşmayıbdır. Ukraynada hə, Ukrayna mərkəzi hakimiyyət böhranı bütün bu 30 il ərzində olub. Prezidentin şəxsiyyətindən asılı olmayaraq. Həm cəmiyyətin özündə də homogen deyil də bunun. Məncə Ukrayna bir səsi rus dilidir, bir səsi Ukrayna dilidir, bir səsi katolikdir, bir səsi pravoslavdır. Yəni bir səsi sorğularda da, sorğuların nəticəsində məsələn Ukrayna qərb vilayətlərində sorğu keçirilir. NATO Avropa Birliyi ilə bağlı əksəriyyət orada hədir. Yəni ora inteqrasiya istəyir Avropaya. Şərq vilayətlərində sorğu keçirilir. Eyni ölkədir. Orada əksəriyyət skeptik yanaşır Avropa interaktiv. Mətlə, Ukraynadan danışanda... Yəni, məsələn, çox bölünmüş bir ölkədir, yəni segmentardır, homogen deyil. Və o ölkədə mərkəzi hakim, plus oligarxik iqtisadiyyat. Ona görə çətindir. Prezidentin şəxsiyyətindən asılı olmayaraq. Amma ümumiyyətlə, hesab edirəm ki, Ukrayna biraz xarici siyasətdə məncə uğursuzluğu. Çünki müharibənin başladığı birinci gündə adam deyir ki, bizə yaxın duran olmadı. Yəni zətən... Olmuyordu, neyinə silahı desin? Yox, Saqaşvili örnəyində bilirdim ki, sənə yaxın duran olmayacaq. Yəni bu birinci dəfə Ukrayna gözlənti var idi. Heç kəs bizimlə döyüşmək istəmir. Gözləntiləri yanlış çıxdı. Heç kəs bizimlə döyüşmək istəmir. Biz zətən burada bilirdik ki, Ukrayna üçün hansısa qərb Avropa ölkəsi girib döyüşməyəcək. Qərb heç vaxt bunu eləmir. Qərb öz vətəndaşına münasibətdə tamam başqadır. Üçüncü dünya ölkələrinin vətəndaşına münasibətdə tamamilə başqadır. Vasif bəy, çox sadə ləfli olar ki, düşünəsən ki, kimsə gəlib sənin əvəzindən döyüşəcək. Ukrayna bilirdi ki, bu yəqin kəşfiyyat məlumatı özündə var idi. Ki, müharibə... Britaniya açıqlanmışdı. Kəşfiyyat məlumatdan açıqlanmışdı. Yaxşı, və bu bir neçə ildir də artıq bu proses ona doğru gedir. Hamı bilirdi ki, müharibə gözlənilir. Başqa şəhərləri demirəm, məhz tutalım paytaxtı, Kiyevi, heç olmaya müdafiəni orada daha gücləndirmək, hazır olmaq olmazdır ki, bir şey söyləyəm. İkinci gün tamamlanmaq üvvəsində müdafiə sistemi yoxdur. Baxın, baxın, burada bu sualı özümüzə verə bilərik ki, nətər oldu ki, Ruslar 3 saatə gəlib Kiyevə çata bildilər. Yəni burada hər hansı bir sistem qurmamışlar. Ukraynalar sistemi qurmuşlar, Donetsk və Luhansk ətrafında. Amma biz öz maşdabımızı... Ukrayna, maşdabımızın gətirdiyi o gücü və zəhməti Ukraynaya doğru biz onu proyeksiya edə bilmərik. Çünki Ukrayna sərhədi Rusiya ilə minlərlə kilometrdir, 1500 kilometrdən daha çox. Bəli, bəli. Yəni bu qədər, yəni biz çox deyil, 200 kilometr bir sahənin ətrafında işləyirik. Aydındır. Bu bir, bu bir. İkincisi, Ukrayna hansı sərhədlər, Belarus sərhədlərini də bağlamalı idi. Axı, Kiyevə haradan gəldilər? Belarusiyadan. Amma Belarus, hətta düşünün ki, bunlar... İmtina nə bir faktik oradan gəldilər də. Oradan gəldilər. Oradan gəldilər. İndi siz düşünün ki, Kiyev şəhərinin çevrəsi nə qədərdir? Ora nə qədər səngər qazacaqsan? Bu bir, hələ bu istehkamlar cəhətdən. Bu istehkamlar nə qədər puldur? Bu çox ciddi, yəni milyard dollara yaxın bir puldur. Eyni zamanda sən yeni texnika almalısan. Yeni texnika haradan alacaqsan? Yəni savaşma olduq, ehtimal olduq Rusiyadan. Xeyr, əlbəttə ki, almayacaqsan. Sənin öz gücündə o qədər ciddi, müasir texnika istehsalləmək çatmır. Sən yəni, bacardığı budur da. Bəli, Avropadan da istəyirdi, Avropada buna vermirdi. Deyirdi ki, mən Rusiyanı qıcıqlandırmaq istəmirəm, sən sakit dur, biz anlaşacağıq. Yəni bizim indi Avropaya, mənim də içimdəki biraz qırğınlığın səbəbi budur da, yəni Ukrayna nə qədər sakitləşdirək ki, sən sakit dur, biz sənə silah vermirik. Ya bir dənə tank vuran, raket vermək istəmirdilər. Artıq anlayanda ki, Rusiya heç bir şəkildə geri çəkilməyəcək, bu son 2-3 həftədə Ukraynaya bir şəkildə tank əleyinə silahlar verməyə başladılar tez bir şəkildə. Amma bir, Ukraynanın maşdabları çox, miqyası çox böyükdür. O miqyasda istehkam qurmaq çox çətin idi. Coğrafiya önəmlidir. Bəli, coğrafiya çox. Coğrafiya bizim dümdüz sahədir. Çöldür. Bəli, çöldür. Çöl, meşə, bataqlıq.
Qapaqdan xarici olmalıdır da. Ermənilər ki, Ukraynada hərbi hava qüvvəsindən, hərbi havadan müdafiə sistemi var idi. Məsələn, onu qura bilərdi, məsələn. Mümkün idi ki, bu istiqamətdə kömək eləsinlər. Neçə, onda Ukrayna... Türkiyə bir divizyona 2 milyarda yaxın pul verir. Başa düşürəm, onda bu Ukraynaya, bu göründü ki, Zelenski söz verən olmuşdu ki, hər şey yaxşı olacaq. Ukraynaya söz verən olmuşdu ki, hər şey yaxşı olacaq. Qardaşım, sən onu vurmayaqla, sən bilirsən axı ki, Amerikada, Rusiyada böyük dövlətlər müharibəni yerdə aparmır. Göydən bombardımanını eləyir, sonra yerdən gelir. Sən burada da buna kömək eləməmsən. Bu tək qalacağın bilməliydi. Mən elə hesab eləyirəm ki, biraz müharibədən qaçmaq olardı. Bu təkcə təbii ki, Ukraynanın üstündə deyildi. Eyni zamanda digər tərəfin də üstündə idi. Amma burada biz nə qədər görməzdən gəlsək də böyük dövlətlərin, böyük ölkələrin öz maraqları var və Ukrayna bu maraqlar üzərində qurban gedən ölkədir. Mən Ukraynanın müharibədən qaçmaq hər hansı bir şansı olduğunu inanmıram. Yəni, bu son 30 ildə, bəli, müharibədən qaçmaq üçün hər hansı bir şansı yox idi. Nüvə başlıqları məhv eləməyədilər də. İndi baxın, siz SSR-dən təzə ayrılmışsınız. Onda da tanımayacaqdılar, da dəvlət kimi şərt qoymuşdu. Bəli, gözünüzdə böyütdüyünüz Amerika... Onu saxlasaydı özündə... Yox, o SSR-in dağılmasını... SSR-in dağılmasının çox qəribə bir şeyi var da, hüquqi konstruksiyası var. Məsələn, bilirsiniz də, SSR-in varisi yoxdur indiyənədir. Məsələn, Rusiya belə SSR-in varisi deyil. Rusiya SSR-in davamçısıdır. Ayrıca bir termindən düşündüm, buna continuity. Varislik yolu ilə gedilsəydi, ona gərək SSR-in xarici borcları, SSR-in nüvə silahı, SSR-in dövlətlərdə dair yeri 15-ə bölə. Yaxşı, borcları 15-ə bölmək olardı. Təhlükəsizlik şurasında daimi yeri necə 15-ə bölərdik? Mümkün deyildi. Nüvə silahı 15-ə necə bölmək olardı? Bu, xaotik bir şeydir. Ona görə düşünüldü ki, SSR-i keçmiş respublikaları yenidən hüquq subyektliyi əldə edir. İndi hərəsi özünün əvvəlki 100 il öncəki varisliyini vurğulur. Aydın məsələdə, onun siyasi mənəvi tərəfi var. Amma Rusiya isə SSR-in davamçısı sayılır. Ona görə nüvə silahı da Rusiyaya qaldı, SSR-in borcları da Rusiyaya qaldı, BMT-dəki daimi yeri də Rusiyaya qaldı və Rusiya SSR-in bütün o xarici əmlakı da Rusiyaya qaldı, səfirliklər filanlar. Onda o Kiyevdəki ona görə məsələn, Ukraynanın, Belarusun və Qazaxıstanın nüvə silahını əlində saxlama şansı belə yoxdur. Qərb də istəmirdi, Rusiya təbii ki də ona verəsi deyildi. Və hətta təzik də olunurdu ki, səni müstəqil dövlət kimi tanımayacaq. Amma nüvə silahını təhvil ver, həm səni müstəqil dövlət kimi tanıyıram, həm əlavə sənə kreditlər verəcək, maddi yardımlar filanlar əməkdaşlar, oyanmayan. Onun acısıdır ki, amma Ukraynanın şansı yox idi, onun nüvəsini özündə saxlaya bilməzdi. Mən bu fikrimdən daşınmayacağım ki, məncə qərb məsuliyyətsizlik eləyib Rusiyanı biraz da Ukraynanın, Rusiyanın ağzını atdı. Mən elə bilir ki, sınadılar ki, görək Putin həqiqətən də girər-girməz. Bu da gördü ki, girdi. Dünən girdi də, deyəsən, Rusiya Çernobıl'da. Dünən daxil oldu, axşam saatdə. Zaten bu dəqiqə platslar mı oradır, yəni Kiyevə hücum platslar mı oradır? Hə, bu yəni sırf strateji, yəni hərbi cəhətdən daxil oldu, yoxsa Çernobılın bir əhəmiyyəti var. Çünki mən bildiyimə görə o beton qübbə ilə bağlanıb və orada... Beton qübbə ilə bağlanan bir dənə yerdir, amma bu bir sahədir, Rusiyanın öz əskərlərini... Ya onu belə izah verdilər ki... Biz onu bir həkim ki, onlar hamısı radiyasiya almır, özü çox. Onu belə izah edirlər ki, onu Şoygu da demişdi o təhlükəsiz şurasının iclasında Rusiyadakı, Ukraynanın nüvə silahı düzəltmək potensialı İrandan da, Şimali Koreyandan da üstündür. İnfrastrukturu var, alimləri var, birlikləri var, təcrübələri var, materialları var, filan eləyir. O adından girdilər ora ki, güya biz orada girmişik ki, Ukrayna orada tez tələsik, o qrazdan bomba deyirlər. Onu bizim dilə oturuşumuz tərcümə. Kirli bomba. Kirli bomba. Biraz şey kimi istəyirlərdi, bilmirəm. Mənə hər halda elə bir bombanı güvə düzəltməsin. Halbuki Ukraynanın belə bir... Bu dəqiqə faktiki olaraq bizim necədir? İşi də olmuyor. Yəni o ayəsinin bir əhəmiyyəti yoxdur. Yox, ayəsinin heç bir əhəmiyyəti yoxdur. Bir platslarımdır. Bir də ki, bir başqa əhəmiyyəti bizim necədir? Ukrayna tərəfi oraya bir dənə artilleriya mərmisi data bilməz. Yəni sənin orada yerləşdirdiyin əskərlərlə, sən bilirsən ki, maksimum avtomatdan atış aça bilərlər. Ona heç bir bora bombardman atamaq. Niyə ata bilməz? Siz o sarkofagda bir dənə çat yaratsanız. Sarkofagın altından çıxacaq bütün oradiyasını. Yaxşı, sual. Yəni bu da, Rusiyada bunlar istifadə edir, o sarkofagdan istifadə edir. Öz əskərlərinin platform kimi istifadə edir. Bu nə üçün vacib? Bax, bu sözü qutaracaq.
Çünkü Çernobıl'a, yani Belarusya'dan Çernobıl'a kadar gelen yollar bataklıktı. Çernobıl'dan sonra ise berk yollar başlayır. Meşenin içindendir. Buzlu yollar. Bəli. Sən üzr istəyirəm, bataqlıqdan təhcizat daşıyacağına gətirib görürsən Çernobıl sahəsində, Ukrayna içərisində və bir balaca da buna don geyindirə bilirsən ki, mən Çernobıl qorumalıyam axı. Burada növbə təhlükəli məsələ. Amma kim garantiya verir ki, Ukraynadan heç kəs, tutalım da indi sabahları əgər nəzarət eləmək mümkün olmasa hərbi gedişata, kimsə ora bomba atmayacaq və orada çat yaranmayacaq. Bu da bütün dünyaya təhlükə yaradacaq. Yani böyle bir zamanı teşkil etmiyorum. Rusya'nın özü bile bunu eleyebilir. Ukrayna'nın herhangi yani, bir askerine değil, Rusya'nın özü bile eleyebilir. Halde daha çok narahat olmalıydı. İster Avrupa, ister dünya. Çünkü ama bu bir şey var. Uzak diplomatik təzik vasitəsini istifade edilir. Bilir ki, bununla başka meseleler danışmak istemezler. Ama Ukrayna bugün... Bütün Avrupa radyasiyaya... Avrupa liderleri gelip bununla o meseleler danışacak. Ukrayna bugün MAGATE'ye müracaat edilir ki, o bütün dünya için tehlikelidir. Rusun oraya girmesi artık bizim nezaretimizde değil, haberiniz olsun. Orada her an faciye baş verebilir. Yani artık bugün Ukrayna hükümeti MAGATE bilirsiniz de bu dünya enerjisine oraya müracaat edip ki böyle tedbir görürüz. Mesela siz fikirleri... Mesela giren bakın, askerler var. Onların sonu geldi. Yok, bu dakika şeyde Çernobıl'da o etrafın radyoaktif kirlenme meselesi xeyli azalıp siz eğer orada zaten torpağı... turist var idi de seferler. Yok, şimdi işte bunlar değil qanlı turistleriydi. Torpağı çok kaldırmasanız askerlerin özü için çok ciddi bir tehlike yoktu. Ama mesela bakın, Dnepr çayının sağ sahilinde Çernobıl yerleşir, sol sahilinde ise Çerniqov yerleşir. Bak fikir verirsiniz, Çerniqov'dan bir tane tank geçirebilir Ruslar. Ama Çernobıl taraftan geçirebilirler. Neye göre? Çünkü bilir ki Ukrayna tarafı hiçbir şekilde oraya yani gülleden savaş hiç atabilmez. Yani bunu da bir istifade edilir. Kiev'e təzik vasitəsi kimi, aynı zamanda dünyaya təzik vasitəsi kimi. Bilir ki başka şeyler de, çünkü buna zəng eləməsələr də Çernobıl için mütləq Avropa veya Qərb liderler buna zəng eləyəcəklər. Bu da bunun diplomatik yükünü ve çekisini artıracak. O şekilde istifade edilir. Ama insan sağlığına elbette ki zərəri var. Ama bu düşündüğünüz kadar kritik değil. Çünkü artık oradaki o çok tehlikeli olan duzlar, onlar artık çoktan dağılmağa üstüblar. Orada yerde kalan ancak yine de sağlık için tehlikeli olsa da ama çok ciddi şu an hastalığına getirecek seviyede yani bir şey. Yani ki ömrü kısaldır da. O... Sözsüz ki ömrü kısaldır. Ümumiyyətlə Rusya'da yaşama ömrü kısaldır. Neyin ki Çernobıl? Sonra bir haber yoktu. Haberlere bakın. Ukraynanı tərk edənlərin sayı artır. Artmalı. Videolarda da gördük. Ben buna bakmayarak Ukraynalılar yaxşı dayanırlar. Ben çok razı kaldım. Yani. Ümid edelim ki, her şey yaxşı olacak. Təşviş yoktur. Müqavimət göstərir. Toparlanırlar yavaş yavaş. Çünkü hem de bilirsiniz ki, biz bayağı danıştık ki, vesaire meselelerinde. Vasipa doğru söyledi. Ukrayna bütün hərbi gücünün en yaxşı hissələrini o Donetsk Luhansk istiqamətində toplanmışdı da anlaşılan səbəblərdə. Amma ondan savayı da böyük bir ərazidir, özdə düzənlikdir. Və o sərhəddə təbii maneə yoxdur. Sərhəddə döyüş verməkdənsə hərbiçi olmadan sırf xəritəyə baxıb o qənaətə gələ bilərsən. Düşməni içəri buraxırsan, onun arxa deməli ön avangard hissələri ilə onun arxa hissələri arasında bir məsafə uzanır. Sen de öz arasında artık o köllerde ona döyüş verirsin. Çünkü meşhur o sərhəddə, taktikasından. Sərhəddə döyüş vermek her zaman deyəsən Odessa tarafında yoksa Kırım tarafında istifadə olundu deyəsən. Zaten 2. Dünya Marvası'nda oldu vurdular. 2. Dünya Marvası'nda Almanlara karşı da kırmızı ordu bundan istifadə edildi. Ve Ukrayna'nın arasında olan marvadan çoxsunda Ukraynalıların polaklara karşı, Ukraynalıların Türklere karşı, Ruslara karşı, sonra da bak o taktikada istifade olundu. İçeri bırakırdılar, sonra orada dövüş verildiler. Rusların kadim taktikası. Ona göre Rusların harasa girmesi hele özlüğünde yani üstünlük kazanması. Ukrayna'nın xeyli silah özlü istehsal edilir filan. Bu silahların da maraqlıdır ki bir təcrübəsi olacaqdı. Ama dövüşlerde kifayet kadar istifadə olan silahlar değildi. Görün onlar necə üzağı çıxabilecek mi? Ama yok, ben size söyleyeyim ki, hərbi hava qüvvələri İlk belə də zərbəni özlərini almışdı. Baxın, mən yenə söylürəm, dünyada qanatlı raketləri vuran hərbi hava qüvvələri, hərbi hava hücumundan müdafiə sistemləri çox ölkədə yoxdur, çox ölkə bunu bacarmır. Amma
dünənlər, yəni bu gecə Ukraynanın paytaxtı Kiyevə atılan 2 dənə kalibr qanatlı raketini Ukraynalılar vura bildi. Yəni bu qədər zərbədən sonra vura bildilər. Yəni bu özü çox ciddi bir nailiyyətdir. Bir də deyəsən yaşayış binasına düşmüş. Yox, yəni vuruldu. Vurulandan sonra qalıqları yaşayış binasına düşdü və yaşayış binasında yandırıldı. Tamaşaçılarımız çox unikaldı. Bir yoldaş yazıb ki, Vasif bəy özü vaksin vurubdu. Yani bu müzakereye ne aidiyat vardı bilmiyorum. Ya orada suallara izliyorsun. Suallara baktım değil, Vasif Bey özü baksın vurubdu. Ben üç tane peyvend olunmuşam. Mövzu artık değişir. Mənə elə gəlir ki, yekunlaşdıra bilərik. Mən hər birinizə təşəkkür edirəm. Ümid edirəm, tamaşaçılar da bəyəndi. Maraqlı veriliş oldu. Növbəti dəfə inanıram ki, bundan da maraqlı, bundan da gözəl. Növbəti verilişimizə güman edək ki, müharibənin bitməsi və post-müharibə məsələlərindən danışaq. Arzulayaq ki, bitsin tezliklə. Daha xoş təsiratlı mövzular. Növbəti həftə. Deyəsən, ona inanmıram. İnşallah. Sağ olun. Sizə də təşəkkür edirəm. Sağ olun, izləyicilər sağ olsun. Sizlərə də təşəkkürünü edə bilərsiniz. Əsas odur ki, onlar üçün maraqlı olsun. Sağ olun. Növbəti həftə görüşənə qədər. Sağ olun. Sağ olun.